Bugün sizlerle Birleşmeler Nəzəriyyəsinə aid bir sual tipi izahı vermək istəyirəm. Hansı ki, MIG sertifikasiyaya yararlı bir sual tipidir. Və həmçinin bu sualımız palindrom ədədlərlə əlaqəlidir. Amma palindrom ədədə aid ilk öncə bir nümunə çəkmək istədim yuxarıda. Palindrom ədəd nədir? Hepimizin bildiyi kimi sağdan və soldan oxuduqda eyni görkəmdə olan ədədlərdir. Yəni məsələn 45654, sol tərəfdən də oxuyanda 45654. İndi bizə verib ki, sualda deyir bu 5 rəqəmdən ibarət. Elə 5 rəqəmli ədəd düzəlt ki, bu palindrom ədəd olsun və həmçinin rəqəmləri fərqli olsun, cüt ədəd olsun. Birinci, hər zaman biz cütlük şərtini yerinə yetirməliyik. Orada cütlüyü təmin edəcək cəmsi 2 rəqəm var. Əgər biz ədədin sonuna 2 və 4 yazarsaq, bu ədəd cüt olar. Deməli, bu sonun 2 dənə şansı var. Amma palindrom ədədin bir xarakteri var ki, artıq siz sonuna məsələn bura 4 yazmısınızsa, əvvəldə də 4 rəqəmindən istifadə eləməsiniz. Deməli, artıq buranın 2 yox, 1 şansı olacaq. Çünki bura konkret olaraq axırdakı ədəd nədirsə o yazılacaq. Növbəti, ikinciyə baxaq. Biz tutaq ki, buradan bir cüt ədədin istifadə etdik. 4-ü istifadə etdim. Geriyə neçə ədədimiz qaldı? 4 dənə ədədimiz. İkinci sayı 4 olacaq. Əgər siz bura nə yazmışsınızsa, bu 4 bunun təbii ki, şanslarının sayıdır. Bura hansı rəqəmi yazdınız? Məsələn, bura 5-i yazmışsınız. Onda siz məcbur burada 5 yazmalısınız. Və bunun neçə şansı var? 1 şansı var. Və ən nəhayətində 1 şansı. Bu üçüncü rəqəmin isə oradan rəqəmləri fərqli dediyi üçün mən bu formada edirəm. Artıq siz ədədin ikisini istifadə etmişsiniz. Geri qalanda burada 3 şansı var. Saysaq nə qədər eləyər? 12, o da 2, 24 sayda şans olur.